Salam, Vaxt ATV qərargahında xoş gördük. Ağdam rayonu ərazisində partlayış baş verib. Müdafiə Nazirliyinin məlumatına görə hadisə nəticəsində bir əsgər həlak olub. İki hərbi qulluqçu müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hazırda yaralılar həkim nəzarətindədir, həyatları üçün təhlükə yoxdur. Hadisə ilə bağlı cinayət işi açılıb, araşdırma aparılır. Müdafiə Nazirliyi Ermənistanın işğalından azad olunan Cəbrayıl rayonunun Sultanlı kəndindən video görüntülər paylaşıb. İşğaldan azad edilən yaşayış məntəqələrinin mina və partlamamış hərbi sursatlardan təmizləməsi prosesi davam edir. Ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əməkdaşlarının apardığı təmizləmə işləri zamanı Ağdamın işğaldan azad edilən Baş Qərvənd kəndinə gedən avtomobil yolunda 10 ədəd partlamamış tank əleyhinə mina aşkarlanıb. Kommunikasiya xətləri, yollar və əkin sahələrində təmizləmə işləri aparılır. Axtarış tədbirləri zamanı hər gün partlayıcı sursatlar aşkarlanaraq zərərsizləşdirilir. Prezident Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyevin tapşırığına əsasən Azərbaycan ordusunun mühəndis qoşunlarının maddi-texniki təminatının yaxşılaşdırılması, azad edilmiş ərazilərdə minalardan təmizləmə işlərinin sürətləndirilməsi və təhlükəsizlik tədbirlərinin gücləndirilməsi istiqamətində fəaliyyətlər davam edir. Bu fəaliyyətlər çərçivəsində Türkiyə Respublikasından alınan müasir tələblərə cavab verən mühəndis texnikası və avadanlıqlarının bir hissəsi ölkəmizə gətirilib. Gündəmin bu məsələlərini qonaqlarımızla müzakirə edəcəyik. ATV qərargahın bugünkü qonaqları Türkiyənin ehtiyatda olan generalı Yücəl Karauz və hərbi ekspert, əməkdar jurnalist İbrahim Rüstəmovdur. Xoş gördük, xoş gəlmişsiniz. Teşekkür ederiz, iyi yayınlar. Söhbətə keçməzdən əvvəl vətən müharibəsi bitsə də mənfur düşmən tərəfindən bastırılan minaların bölgədə böyük təhlükə törətdiyini bir daha diqqətə çatdırmaq istəyirik. Ərazilərin minalardan təmizlənməsi prosesi davam edir. Dövlət başçısı İlham Əliyev işğaldan azad olunan torpaqlarda bərpa işlərini qısa müddətdə başa çatdırmaq üçün tapşırıqlar verib. Ötən gün Ağdam rayonu ərazisində partlayış baş verib. Müdafiə Nazirliyinin məlumatına əsasən, hadisə nəticəsində bir əsgərimiz həlak olub. İki hərbi qulluqçumuz isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Möhtəşəm qələbəmizlə başa çatan vətən müharibəsindən 3 aya yaxın vaxt keçsə də, hələ də oxşar hadisələr qeydə alınır. Düşmənin kör-köranə bastırdığı minaları təmizləmək üçün Azərbaycan dövləti var gücü ilə çalışsa da, hələ də ehtiyatsızlıqdan minanın qurbanına çevrilənlər olur. Ötən gün Prezident İlham Əliyev Vüqar Süleymanovu Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri vəzifəsinə təyin olunması ilə əlaqədar qəbul edib. Dövlət başçısı vətəndaşlara müraciətində azad olunan torpaqlara icazəsiz və qanunsuz getməməyi tövsiyə edib. Mən Azərbaycan vətəndaşlarına müraciət etmək istəyirəm, onlardan xahiş edirəm ki, onlar icazəsiz, qanunsuz,
azad edilmiş torpaqlara getməsinlər. Mən insanların bu addımlarını bir tərəfdən başa düşərək ki, onlar uzun illər vətən xəsrəti ilə yaşamışdılar. Hər bir keçmiş məcburi köçkün tezliklə öz doğma torpağına, doğma kəndinə qayıtmaq istəyir. Ancaq xahiş edirəm ki, gözləsinlər. Bir qədər gözləsinlər ki, minalardan təmizləmə işləri başa çatsın. Ölkə başçısı 30 ilə yaxındır ki, doğma yurt həsrəti çəkən vətəndaşların öz torpaqlarına tez bir zamanda qayıtmalarını təmin etmək üçün mina təmizləmə işlərinin maksimum tez və yeni texnikalarla aparmalı olduğunu vurğulayıb. Ermənistan bizə mina sahələrinin xəritələrini bildiyiniz kimi verməyib. Ona görə burada peyk təsvirləri önəmli rol oynaya bilər. Eyni zamanda mən hesab edirəm ki, özəl şirkətləri bu işlərə biz cəlb etməliyik. Mən artıq göstəriş vermişəm, xarici şirkətlərlə indi danışıqlar gedir, onları cəlb etmək, hesab edirəm ki, işimizi yüngülləşdirmək üçün önəmli addım olacaqdır. Bununla paralel olaraq, hesab edirəm ki, yerli şirkətlər də yarana bilər. Çünki bizdə bu vaxta qədər belə təcrübə olmamışdır. Ancaq işin həcmini nəzərə alaraq, mən hesab edirəm ki, özəl şirkətlər yarana bilər. Qarabağda mina təmizləmə işlərinə cəlb olunan özəl şirkətlər müvafiq texnika ilə təmin ediləcək. Eyni zamanda mina təmizləmə agentliyi həmin şirkətlərə sertifikatlar verəcək və onlar akkreditasiyadan keçməlidir. Həmçinin xarici şirkətlərlə birgə müəssisələrin yaradılması istisna deyil. Beləliklə, indi qarşıda duran əsas iş əraziləri minalardan təmizləmək və işğaldan azad etdiyimiz torpaqları tam təhlükəsiz vəziyyətə gətirməkdir. Yalnız bundan sonra Qarabağda geniş bərpa işləri aparılacaq və insanlar öz doğma evlərinə qayıdıb rahat şəkildə yaşaya biləcəklər. Bəxtiyar Məcidli, Cəmilə Hacızadə, ATV Qərargah. Bəli, İbrahim müəllim, elə bu məqamdan başlamaq istəyirəm. Dünənləri cənab prezident bir daha təmizləmə işlərinə xüsusi diqqət ayırdığını bəyan elədi və elan elədi ki, Ermənistan hələ də minalanmış ərazilərin xəritələrini təqdim etməyib və ona görə də biz bu işə daha çox əmək sərf edib, daha diqqətli yanaşmalıyıq. Mən hərbi sahəsində bu necə dəyərləndirilir, bunu soruşmaq istəyirəm. Xəritələrin təqdim olunmaması qarşılığında belə deyək, hansı beynəlxalq təzyiqlər ola bilər? Çünki bu artıq birbaşa sosial məsələdir, əhalinin birbaşa təhlükəsizliyinin təminatıdır. Təşəkkür edirəm. Bu çox ciddi bir məsələdir. Çünki mahiyyət və xarakter etibarilə minalar həddindən artıq dağıdıcı və təhlükəli bir qurğular sayılır və bu qurğuların təhlükəsi, dağıdıcılığı ondan ibarətdir ki, onlar daim tətikdədirlər. Yəni, sən əgər minaları zərərsizləşdirməsən, onlar mütləq səni zərərləşdirəcəklər. Yəni, vəziyyət bu qədər ciddidir. Ona görə də cənab prezidentin dünənki tədbirdəki çıxışı da və bu çıxışda səsləndirilən fikirlər də bizim üçün həqiqətən də böyük əhəmiyyət daşıyır. Həm strateji baxımından, həm də taktik baxımından. Məlumat üçün tamaşaçılarımızın diqqətini onu çatdırmaq istəyirəm ki, atəşkəs dövründə biz 500-dən çox insan itirmişik mina partlayışı nəticəsində. İstər minalar, istərsə də partlayıcı digər qurğular, bunlara APG deyilir, əldə qayırma partlayıcı qurğular yəni. Biz 1-ci və 2-ci Qarabağ savaşında bu APG-lərin müəyyən nümunələrinə artıq rast gəlmişik. Bunlar da kifayət qədər təhdid və təhlükə yaradan qurğulardır. 500 nəfər, atəşkəs dövründə itirdiyimiz 500 nəfər insanın 70% mülki əhalidən ibarətdir. Ona görə də çox haqlı olaraq cənab prezident çıxışında xüsusi vurğuladı ki, mülki insanların, yəni göndərişsiz insanların o ərazilərə getməsinə icazə verilmir. Məsləhət deyil, çünki bu bizim həyatımız, sağlamlığımız üçün kifayət qədər ciddi problemlər yaradır. Onu da xüsusi vurğulamaq istəyirəm ki, atəşkəs dövründə ümumiyyətlə ta deməli son əməliyyatlara kimi Azərbaycanda 80 min kvadrat metr ərazi minalardan təmizlənilib, minlərlə partlayıcı qurğu minalar zərərsizləşdirilib. Və bir daha təkrar edirəm ki, minaların təhlükəsi
əsasən onda özünü göstərir ki, onlar daim tətkikdədirlər, onlar heç vaxt itmirlər. Birinci və ikinci cəhan savaşının fasadları bunu bu təcrübədən çıxış eləsək görərik ki, çox aydın göstərir. İkinci cəhan savaşı 1945-ci ilin 9 may tarixində bitdi. Amma ondan uzun müddət keçməsinə baxmayaraq, bugünün özündə də tikinti işləri apararkən, əkin işləri apararkən bu müharibənin fasadları, xüsusilə minalar və partlamayan sursatlar özünü göstərir, insanların həyatına son qoyur. Ona görə də mən elə bilirəm ki, Azərbaycan prezidentinin bu məsələ ilə bağlı prinsipial mövqeyi qısa müddətdə öz müsbət nəticəsini verəcək, həm strateji baxımdan. Çünki o çıxışında da konkret tapşırıqlar verdi ki, uzun müddətli strateji planlar qurulmalıdır. Azərbaycan bu sahə üzrə ixtisaslaşmalıdır və birinci növbədə öz ərazilərimizin minalardan təmizlənməsi və əgər lazım olarsa, humanitar məqsədlə digər ölkələrdə də bu missiyanın yerinə yetirilməsi məsələsi. Əlbəttə, bu işdə müasir hərbi texnikaların, xüsusilə qardaş Türkiyə dövlətinin Azərbaycana verdiyi dəstək, eyni zamanda o texnikalardan istifadə, o texnikaların alınıb istehkamçılarımıza təhvil verilməsi də bu məsələnin daha sürətlə həyata keçirilməsinə təkan verəcək. Yücəl bəy, elə bu məqamda sizdən soruşmaq istəyirəm və xəbər də yayıldı ki, Prezident İlham Əliyevin tapşırığına əsasən Türkiyədən minaların təmizlənməsi üçün texniki avadanlıqlar artıq ölkəmizə gətirilib və dəfələrlə vurğulandı ki, müasir avadanlıqlardan istifadə olunacaq. Bunların funksiyası nədir? Hansı avadanlıqları bugün bizə dəstək olaraq ölkəmizə təqdim etmişsiniz? O konuya girmədən öncə bir önəmli bir şey hatırlatmam gerekiyor. Ümummilli lider Haydar Aliyev'in tapşırığıyla ANAMA 1998 yılında kuruldu. Bu çok önemli bir şey. Çünkü Ottawa Sözleşmesi 1999 yılında kara mayınlarının imalatı ve kullanılması, yasaklanması 99. Ama ümummilli lider ANAMA'yı 98'de kurdu. Bu çok uzak gören bir şeydir. Bu süre zarfında da ANAMA başta Türkiye olmak üzere çeşitli ülkelerde bu faaliyetlerini yerine getirdi. Hem tecrübe kazandı hem de büyük bir birikim oldu. Bunu öncelikle kaydetmemiz lazım izleyenlerimiz için. Türkiye bu 44 günlük vatan muharebesi bitip Ermenistan'ın 10 Kasım'da teslim olma anlaşmasından sonra çok süratle buraya mayın temizleme timlerini gönderdi. Öncelikle kendi öz guru koşullarının mayın temizleme timlerini gönderdi ve Cenab-ı Prezident halkın tezleşmesini, telaş etmesini, bir an evvel topraklarına gitmesine çok dikkat ve kaygı gösterdiği için öncelikle yapılması gereken oranın zararlaştırılması. Dolayısıyla Türkiye öncelikle onları gönderdi. Daha sonra 500 tane tamamıyla Türkiye'nin üretmiş olduğu ki bunun yaklaşık yarısı teslim edildi. Mekanik el dedektörleri bölgeye geldi ve kullanılmaya başladı. Şu an en hızlı giden iş mayın temizleme işidir. Aynı zamanda ANAMA'nın unsurları çalışmaya devam etti ve el dedektörleri süratle alındı ve kullanılmaya başladı. En sonunda biraz önce siz de görüntülerini verdiniz. Milli Savunma Bakanlığımıza bağlı Türkiye'nin tamamen %100 Türkiye üretimi olan mekanik mayın temizleme araçları dün askeri kargo uçaklarıyla geldi ve bölgeye intikal etti. Bunlardan da toplam 20 tane Azerbaycan başlangıç için aldı, istifade edecek ve bunlar tamamen bu araçlar tamamen uzaktan 500 metre uzaktan insansız olarak hareket edebilen, tespit eden, teşhis eden ve imha eden araçlar. Dolayısıyla bunların saatte ilerleme hızı yaklaşık 4 kilometre ilerliyorlar. Yaklaşık 2 metrelik bir alanın saatte 4 kilometre olduğunu düşünürsek bu minanın temizleme faaliyeti Cenab-ı Prezident'in söylediği gibi en kısa sürede başa çatacak ve insanlarımızı minimum derece, biraz önce ekspertimiz de ifade etti, aslında minalar en çok sivillere zarar veriyor. Minalardan dünya istatistiklerine göre en çok zarar gören insan %70 faizde mülki insanlardır. Türkiye'de de bu anlamda çok ciddi sıkıntılı alanlar vardır. Ottawa Sözleşmesi'ne göre de bu ülkeler ki 141 ülke bunu imzaladı, Azerbaycan dahil, bunları kara mayınları etkisizleştirme taahhütü vardır.
Bunun bir zamanla da yarışılan bir durumu var. Azerbaycan durumu hariç. Dolayısıyla gerek Türkiye şirketlerinden alınan muhasır avadanlık, gerek Anama'nın ki yaklaşık 600'e yakın köpek hayvanlar dahil olmak üzere modern sistemleri var. Yeni bir aşamaya geçti. İsterseniz onu ikinci bölümde de konuşabiliriz. Evet, bu yeni ajantanın kurulması konusu. Evet, söhbetimiz devam edecek. Yücel Bey, kısa fasilemiz var. Kısa fasileden sonra biz buradayız. ATV qərargahı baxırsınız. Türkiye'de keçirilən qış təlimi 2021-də Əlahiddə Ümumqoşun ordusunun hərbi qulluqçuları yüksək peşəkarlıq nümayiş etdirirlər. Müdafiə Nazirliyinin məlumatına görə hərbi qulluqçularımızın bir qrupu Qars şəhərindəki təlim mərkəzində çətin relyefli və qarlı ərazilərdə, digər bir qrupu isə Kayseri şəhərində paraşütçü komandolar hazırlayan mərkəzdə məşqlərə cəlb olunub. Köprüsüyle ve yamaç çökertmesi yöntemiyle geçit açılacak. Faaliyet başlasın. Tamam. Bəli, davam edək. Yücəl bəy, həm qaldığımız yerdən, həm Qarsdakı təlimlərin görüntülərini izlədik, fikirlərinizi alaq. Bu tatbikatlar çok önemli harbi anlamda. Bunun temeli de 2013 yılında Gebele'de iki ülke başçısının koymuş olduğu esaslar çerçevesinde 2013 yılından beri devam ediyor. Bu hem Türkiye'de oluyor hem de bu Büyük Vatan Muharebesi'nden önce Azerbaycan'da oluyor. Askerler 7 gün 24 saat her türlü iklim koşullarına göre hazırlıklarını, faaliyetlerini sürdürmek durumdalar. Dolayısıyla bu Kars'ta geçirilen kış şartlarında, derin karda ve soğuklarda askerlerin dayanıklılığını, silah ve teçhizatlarını beraber kullanması açısından önemli. Tabii Azerbaycan'la birge beraber geçirilen bu tatbikat Azerbaycan'ın hem Sovyet doktrinini NATO doktrinleriyle birleştiren dünyadaki yegane ülkelerden biri olma özelliğini göstermesini sağlıyor ki bence Büyük Vatan Muharebesi'nde elde edilen büyük fayda ve galebede de bu iki doktrinin birleştirilmiş olmasının büyük bir ehemmiyeti var. Dolayısıyla bu tatbikatında ayrıca şu özelliği var. Bu Büyük Vatan Muharebesi, 44 günlük Vatan Muharebesi bize harbi sahada hem taktiki anlamda hem de tekniki anlamda çok büyük dersler çıkartmamızı sağladı. Bu tatbikatta da bu Büyük Vatan Muharebesi'nden çıkarılan dersler ışığında hem modern silah ve sursatlar deneniyor, hem ortak birge taktik ve karargah faaliyeti yürütülüyor ve emektaşlığın en üst düzeyde olmasını sağlıyor. Diğer ikinci konu sizin de biraz önce belirtmiş olduğunuz paraşüt askeri harbi anlamda önemini
azalmış gibi gözükmesine rağmen özellikle hususi tayinatlıların eğitimi ve yapacağı harekatlar için çok önemlidir. Bizim Kayseri denilen benim de öz rayonumdur. Orada bu paraşüt atlayışların eğitim merkezi var. Azerbaycanlı kardeşlerimiz ve harbiciler orada da paraşütten atlama eğitimi ve yer eğitimini yapıyorlar. Dolayısıyla bu iki ülkenin gelmiş olduğu askeri harbi emektaşlık anlamında zirve ve doruk noktasıdır bu tatbikatlar. Aynı zamanda kardeşim de eski bir harbici olarak bizim bayram zamanlarımızdır tatbikatlar. Dolayısıyla ayın 12'sine kadar devam edecek ve bu da uğurlu bir şekilde devam edecektir diye değerlendiriyorum. Teşekkür ederim Yücel Bey. İbrahim Bey ile bu məqamda Yücel Bey'in toxunduğu məsələdən çıxış edərək belə bir sual vermək istəyirəm. Biz bilirik ki, müasir Azərbaycan tarixində ordu quruculuğu məhz elə bu təlimlərin davamlı keçirilməsi nəticəsində əmələ gəldi və bugün bizim səslənir ki, dəstliklərə salınacaq, tarixə salınacaq Şuşa əməliyyatımız var, Şuşa döyüşlərimiz var. İlk əvvəllər bu məqamlar Şuşanın işğaldan necə azad olunması məqamları danışılmırdı. Amma bugün artıq açıq şəkildə biz bəzi məqamları vurğuluyuruq və çətin relyef şəraitində nail olduğumuz uğurdan danışa bilirik. Təbii ki, bütün bunlar həqiqətdir. Azərbaycan ilk dəfə 1994-cü ilin may ayında Birləşmiş Millətlər Təşkilatında, NATO'da Azərbaycan ordusunun, Azərbaycanın sülh məramlı əməliyyatlarda iştirakı ilə bağlı müvafiq sənədlər imzalayıb, öz prezentasiya sənədini təqdim edib və bildiyiniz kimi Kosova'da, İraqda və Əfqanistanda sülhü dəstəkləmə əməliyyatlarında iştirak edib, beynəlxalq koalisiya qüvvələrinin tərkibində. Yəni, Azərbaycanın bu sahədə kifayət qədər təcrübəsi var. Azərbaycan bugün 30-dan çox dünya dövləti ilə, o cümlədən 9 NATO dövləti ilə iki tərəfli sahədə əməkdaşlıq sənədi imzalayıb və təbii ki bu təlimlər istər qardaş Türkiyə dövlətində, mən qardaş Türkiyə dövlətini ona görə xüsusi vurğulayıram ki Türkiyə dövləti öz silahlı qüvvələrinə görə dünyanın ən aparıcı dövlətlərindən biridir. Onun yeni texnikaları və düşünən beyinləri kifayət qədər perspektivli və produktiv düşüncə tərzi ilə, xarizması ilə yadda qalır və eyni zamanda digər dövlətlərlə Azərbaycan daim hərbi sahədə əməkdaşlıq edib, təlimlərdə iştirak edib və mən bu sırada bir Rus ekspertinin sözünü xüsusi xatırlamaq istəyirəm. Bu 30 ildə o deyir ki, Azərbaycan dünyanın ən inkişaf etmiş ölkələri ilə iki tərəfli əlaqələr qurdu. O təlimlərdə ya birbaşa iştirak etdi, ya da müşahidəçi qismində iştirak etdi. Azərbaycan hərbi sərgilərdə iştirak etdi. O sərgilərdə nümayiş olunan ən yaxşı, ən müasir silahları alıb öz silahlanmasına gətirib çıxardı. Əlbəttə, biz bugün minalardan danışırıq. Minalar bizim üçün çox ciddi problemdir və təsadüf deyil ki, ölkə başçısı da son çıxışında bu məsələdə, bu məsələ ilə bağlı mülki insanlara, sivillərə müraciət elədi. Oraya getməyi məsləhət görmədiyini bildirdi. Təbii ki, bu məsələdə ən böyük məsuliyyət hərbi qulluqçularımızın boynuna düşür. Hərbi qulluqçularımız ki, postlarda nəzarət gücləndirilməlidir. Bəli, postlarda həm nəzarəti gücləndirilməlidir. Onlar iki tərəfdə işləməlidirlər. Həm biz tərəfdən sivillərin o ərazilərə daxil olmasına yol verməməlidirlər. Çünki biz bilirsiniz, 30 illik həsrətdən sonra insanların öz dədə-baba yurduna qayıtmaq istəyini anlayırıq. O istəyi anlayırıq ki, onlar 30 ildir ki, öz doğmalarının özdə dağıdılmış məzarını ziyarət eləmək istəyirlər. Bunlar hamısı başa düşüləndir insanlıq baxımından. Amma hərbi baxımından minaların orada pərakəndə şəkildə, dağınıq şəkildə yerləşdirilməsi onların həyatı üçün, sağlamlığı üçün ciddi problem yaradır. Hərbi qulluqçularımızın üzərinə bir daha təkrar edirəm ki, böyük məsuliyyət düşür. Hərbi qulluqçularımız digər istiqamətdə, yəni Ermənistanla həmsərhəd istiqamətdə, bilirsiniz ki, orada müəyyən çağırışlar səslənir. Oradakı başı pozuq silahlı dəstələrinin Azərbaycana sızmasına imkan verməməlidirlər. Biz 1-ci Qarabağ savaşında da bu məsələlərlə ciddi şəkildə rastlaşmışdıq və bunun ağır acısını görmüşdük. Ermənistanın diversiya qrupları ayrı-ayrı, 1-2 qrup şəkilində, nəfərlik qrup şəkilində Azərbaycan ərazisinə daxil olub, minanı bastırıb, yenidən geri qaydırdılar. Yəni, bugün getdiyimiz yolda səhərə gün miniyə düşürdük. Yəni, bu məsələlər də əlbəttə hərbi qulluqçularımızın xüsusilə üzərinə böyük məsuliyyət qoyur. Amma Bu təkcə, üzr istəyirəm İbrahim Əlim, cənab prezident də vurğuladı, bu təkcə yollar deyil, əkin sahələridir, sosial obyektlərdir və hər yerdə bu təhlükə ilə rastlaşmaq
Azərbaycanda Ermənistan tərəfindən istər Türk dünyasına, istər Azərbaycan dünyasına qarşı terror bütün sahələrdə özünü göstərib. 54 min hektardan çox meşə ərazimizi məhv ediblər. Bütün flora, fauna məhv edilib. İnsanların yaşadığı evlər məhv edilib. Dəfin edilmiş mərhumlarımızın qəbirlərini məhv ediblər. Tarixi abidələrimizi məhv ediblər. Yəni, bütün sahələrdə bu terror əməliyyatı, bu vandalizm prosesi həyata keçirilib. Ona görə də bugün biz o ərazilərin minalardan təmizlənməsi, o tariximizin orada bərpa edilməsi istiqamətində bir dövlət olaraq, bir xalq olaraq həqiqətən də çox böyük iş görürük. Azərbaycan milli potensialını bu istiqamətdə müəyyənləşdirib, konkret proqramlar cızılıb və cənab prezidentin son çıxışında da deyildiyi kimi biz uzaq strateji hədəflərimizi müəyyənləşdirməliyik. O hədəflərin qısa müddətdə reallaşdırılması və həyata keçirilməsi məsələsi bizim üçün bir nömrəli məsələdir. Niyə? Çünki işğal olunmuş ərazilərimizdə dinc əhalinin yenidən yaşaması, oradakı infrastrukturun yenidən bərpa olunması, tariximizin orada yenidən bərpa olunması üçün ərazinin minalardan tez bir müddətdə təmizlənməsi xüsusi əhəmiyyət daşıyır. Əgər minalardan təmizlənməsək, o ərazilərdə yaşayış da olmayacaq. Yücəl bəy, cənab prezident vurguladı ki, mina təmizləmə ilə bağlı milli strategiya hazırlamalıdır Azərbaycan üçün və bu dünya praktikasından belə deyək, yararlanmalıyıq. Ümumiyyətlə, araşdırırsınız, dünya praktikasında bununla bağlı nə var? Dünya ölçəyində həm kuru koşunlar, yani harbi birliklerde bu birlikler var ve teçhizatlar var. Aynı zamanda ülkeler arasındaki sınırlar boyunca döşenmiş olan mayınlar var. Bunlar da özel mayın şirketleri tarafından yapılar, temizleme. Çünkü harbi unsurlarla bunların tamamının temizlenmesi ve tehlikesizliğin temini çok mümkün değil. Dolayısıyla bu yeni ajantanın kurulmuş olması, bir 3 kişilik yönetim kurulu tarafından yönetilecek yeni bir strateji ve yeni bir perspektiftir. Yani biraz önce özellikle 98'i vurguladım. 2021'de Azerbaycan'ın milli mayınla ilgili bu anlamda, harbi anlamda stratejisinin başlangıcı olacak. Ve bu yeni yaratılan kurum çerçevesi içerisinde hem harbi birliklerin eğitimi ve teçhiz edilmesi, hem özel şirketler vasıtasıyla çok fazla bir alan var. Bu alanların temizlenmesi çok önemli. Bir de şu konuyu ilave etmek isterim. Ermeniler topraklardan çekilirken, işgal ettikleri topraklardan özellikle yolları ve insanların çok teleşmiş olduğu evlerini falan tuzakladılar. Dolayısıyla ben yoldan gideceğim, yolda ne var, ben evimi göreceğim, evimde ne var demek son derece yanıltıcı olur ve üzücü hadiselere sebebiyet verir. Azerbaycan halkının, Cenab-ı Prezident'in belirtmiş olduğu husus çerçevesinde bu konuda sabırlı davranması, ki şu an en hızlı hareket edilen konu da bu mina ile ilgili hususlar. Biraz önce konuştuk, tekrar etmeye gerek yok. Ben eminim ki çok kısa sürede hem bu araçların da bir elle olan belli bir dik meyilde araçları kullanamazsınız. Elle kullanılması gerekiyor. İnsan gücüyle yapılması gerekiyor. Araçla yapılacak alanlar var. En kısa sürede bunun gerçekleştirileceğine inanıyorum. Ve kısa sürede de ben Azerbaycan'ın öz teşebbüsleriyle, öz sermayesiyle bu tür şirketlerin yaranacağına eminim. Cenab-ı Prezident de zaten yani bunun stratejisini ve tapşırığını ve hedefini de koydu. Ama Anaman'ın da bu 98'den beri kazanmış olduğu tecrübe de ekspertimiz de teyit edecektir ki dünyada sayılı ülkede bu anlamda tecrübe vardır. Yani bunu da kaydetmemiz lazım. İbrahim Əli, minaların təmizləməsi prosesindən sonra, belə deyək, vaxtımız çox azdır və qısa cavab istəyirəm. Təmizləmə prosesindən sonra dəymiş ziyanın hesablanması, zərərin hesablanması mərhələsi başlayır və bu da təzminata gedən yolun başlanğıcıdır deyək. Təbii ki, bütün müharibələrdə işğala, hərbi təcavüzə məruz qalmış ölkələr öz itirdiklərinin hesabını sorurlar və Azərbaycan da bu barədə
kifayet kadar ciddi ipuçlarına, hakka ve hüquqa malikdir. Bilirsiniz, Birleşmiş Milletler Təşkilatının ve diğer dünya devletlerinin Azerbaycan ərazi bütövlüyünü destekleyen beyanatları, beyannameleri var, qətnameleri var. Ve Azerbaycanın, bilirsiniz, ərazi bütövlüyünün desteklenmesi Ermənistanın işgalçı ölkə kimi tanınması demektir əslində. Həm də bu mənada Ermənistan Azerbaycana vurduğu sayı milyardlarla ölçülən bu ziyanın hesabını ödəməlidir. Mənə elə gəlir ki, bu hesabı sormaqda, bu hesabı tələb etməkdə Azerbaycan kifayət qədər haqlıdır. Təşəkkür edirik, çox sağ olun gəldiyinizə görə və minnətdarıq. Ümid edirik ki, bundan sonraki verilişlərdə biz ərazilərimizdə bərpa məsələlərindən danışacağıq. Təşəkkürlər. Təşəkkür edirik. ATV Qərargahdan bugünlük bu qədər. Gələn həftənin birinci günü görüşmək ümidi ilə salamat qalın.